Bakı şəhərinin Ərmanov rayonunda vətəndaşa məxsus suyun ümumi sahəsi 40 kvadrat metr olan bir mərtəbəli iki otaqlı evin dam örtüyü 12 kvadrat metr sahədə yanıb. Evin qalan hissəsi alovdan mühafizə olunub. Qaradağ rayonunda isə vətəndaşa məxsus suyun ümumi sahəsi 30 kvadrat metr olan kafedə yanğın baş verib. Nəticədə obyektin çöl tərəfindən divarına çəkilmiş alkopandan ibarət üzlük və lambirdən ibarət tavan 16 kvadrat metr sahədə yanıb. Kafenin qalan hissəsi alovdan mühafizə olunub.